Selamlar, saygılar, değerli ve sevimli soydaşlar. Aziz Azərbaycan Türk milleti dünyanın her yerine biz görüp siz hoş gördük. Bir daha qulluğuzdayıq. Yeni bir danışıqla bu günlərimiz ehtimal olar yoğun bir halette. Üçüncü ya dördüncü danışığımızda canlı olarak gedirik. İki değerli ziyalımız, tanınmış ziyalilərimizdən hərəkət Milli Azərbaycanda söz sahipleri sayın Muhammed Bilgin cənabları Demokrat Güney Azərbaycan Demokrat Partiyasının sözcüsü ve değerli ziyalimiz jurnalist, yazar Sayın Babək Bəxtəvər cənabları ki bir analizör təkin qulluqlarında olacaq. Mən hər iki değerli ziyalimizdən istəyəcəm gəlsinlər yuxarı və danışığımızı biz beraber olarak inşallah devam edək. Bildiyiniz kimi önemli danışıqlar var, önemli məsələlər var, önemli konular var. Çox ağır vəziyyətdə İsrail dünən İrana saldırdı və bunun hala davamı var. Bu günlərimizdə bildiyiniz kimi İran İsrailə öz füzələrin attı və bunları biz demək olar nədənin ya vəziyyətin iki dəyərli canımızdan soruşacaq. Sayın Mahmud bəy, sizdən minnətdarlığımızı bildiririk və dəyərli Sayın Babək bəy, buyurun Mahmud bəy, sizdən başlayaq. Buyurun. Demək ki, mən düşünürəm ki, bu işin başlanğıcın əsas illəti gəldi 3-4 gün bundan qabağa ki, Xamenei birbaşa hücuma geçdi ki, yoxuq, olmaz, biz təslim olmarıq nə? Və Trump da birbaşa dedi ki, əgər demək bu uranyumun zənginləşdirilməsi bizim qırmızı xəttimizdir, bu da olmaz. Umman tərəfindən ortaq nöqtə ortaya çıxdı ki, gəlin bunu Xəlicin adalarının birisində qabağa aparın. Göz önündə. İran da bunu qəbul etmədi. Etməyəndə daha Trump tərəfindən yaşıl silah İsrailə verildi və İsrail də üçün İran quruluşundan bu yana əsas məsələsi İranı bu olmuşdu ki, necə mən İsraili dağıdım və bu işğal olunmuş torpaqların rejimidir, qəbul eləmirdi İsraili və İsrailin güvənliyi ortada olduğu üçün təbii ki, İsrail də İranın hakimiyyətinin olunmazlığını istirdi və buna bahana axtardı ki, bir fürsətlə ilə bunu vursun və dəfələrlə fişar gətirdi Trump'a ki, bu adam olmaz, bunu gəlib biz vuraq. Bu imkan əlinə düşdü və üçün uzun müddətli hazırlıq getmişdi. Düzgün və çox güclü də bunun istihbaratı var İran içində. Eyni halda güvənlik qüvvələr baxımından çox güclü, teknik baxımından və texnoloji baxımından çox yüksək səviyyədə olduğu üçün eləyə bildi. Düz analiz etməklə gecə yarısı İranın 300-dən çox nöqtəsini birdən vursun. Elə İranı qafilcik etdi ki, İranın çoxlu silahlı qüvvələrinin başqanlarını hamısı məhv elədi. Yəni siz fikirləşin ki, Məhəmməd Baqırını, İranın silahlı qüvvələrinin başqanı, nə bilim Səlami Süpahın başqanını, hətta belə çox maraqlısı bu Hacızadə idi ki, Hacızadəni tələyə çəkməkdən ötürü bir dənə iclas tərtib vermişdi İsrail tərəfindən. 20 nəfər də böyük başlarından Hacızadə 24-ünü gecə yarısı hamısını bir yerdə vurdu. Və beləliklə sonra da ki, Şəmxanının vurması ki, evinin içində uzaqdan hətta belə tək bu çox bir 10-15 təbəqəli evin içində düz elə bunun evinin vurması bu göstəricidir ki, İsrail həm təchizat baxımından, həm güvənlik məsələsindən, həm nüfuz məsələsindən nə qədər yüksək səviyyədədir və İran nə qədər çarəsiz, nə qədər bunun füzələrinin etkisiz olması, radarlarının etkisiz olması, bunun müşəki saytları, pədafənd həvaisi mesela ki, difa eləyərdə uçaqların qabağında bunlar vurardı. Bir dənə uçağın İsrailin vura bilmədi. Və bir dənə hərəkət eləyəmədi. Yəni tam elə bil ki, bir dənə İran gedib qətliqahın içinə və heç bunun indiyə kimi dərin dövlətlə döymüş. O qədər də ki, hardput gedirdi ki, mən belə gücləyəm. Hamısını İsrail qısa zamanda vurdu, dağıtdı. Və beləliklə göründü ki, İran hakimiyyəti o göründüyü kimi deyildi. Rejimin çox bir çarəsiz bir vəziyyətə düşdü və İsrail elan etdi ki, bu birinci gündür. Ola bilər bu 2 həftə çəksin. Tabi bir aya kimin bunun şəraiti vardı və Trump tərəfindən də deyildi ki, gəlin müzakirəyə. Yəni indi İran elə bir şəraitdə üzbəyiz olubdur ki, gərək ağ bayrağı çıxarda və deyək ki, mən müzakirəyə hazıram
və siz dediyiniz kimi əməl edəcək. Baxma ki, bir-birinin mənim silahlı qüvvələrimin liderləri onlarla fəxr edirdim ki, bunlar Qasım Süleymanın adı ilə gəlmişdilər və göstəriş ilə Qasım Süleymanın gedən yerinə də getdilər. Və bu rejim üçün biabırçılıq oldu. Rejimin danışığa sözü yoxdur. Öz silahlı, öz cəmaatının qabağında, öz demək ki, yandaşları yanında və beləliklə Hizbullah tam boş, əli boş qalıbdır. Millətimizin içində və İranda yaşayan millətlər içində hakimiyyət çox vizhəsiz oldu. O ubuhəti düşdü. İndi burada hər kəs öz milli mənfəətini götür-qoy edir. İndi bunu da mən çox danışmayım. Bu da özü başqa bir söhbət. Buyurun. Təşəkkür edirəm Mahmud bəy. Belə deyim, Sayın Babiş bəy, Mahmud bəy də dedilər, çox belə inanılmaz vəziyyətdə İsrail gəldi, İranı demək olar bilim insanların, generalların vurdu getdi və heç bir xəzinə vermədən. Yəni bu bəlkə bir tarixi olay ola bilər. Bəlkə İranda indiyəcək dünyanın heç bir yerində belə bir vəziyyət yaranmamışdı. Elə bir Hollywood film kimi, yəni bir film təkin zənn edirik. Gəldilər, qəhrəmanlar əməliyyat keçirdilər. Sayın Mahmud bəy dediyi kimi tərəfi öz otağında, apartmanın neçə qatında, hamısı otaqda vurdular və həmzaman Mossad da orada öz ayrı başqa əməliyyatların deməli ordusu ilə bərabər İran içində. Yəni sanki bir sahibsiz ev təkin gəldilər, istədiklərini nəzərə getdilər. Bu məsələni necə siz dəyərləndirirsiniz? Çox sağ olun Araz bəy. Mən də həm sizi, həm dəyərli Mahmud bəyi və əziz seyr ediciləri hamısını salamlayıram. Əlbəttə mən bir sözü qeyd etməliyəm ki, çox da gözlənilməz dərd, yəni deyək ki, bu mən şəxsən təəccüblənmədim və bu məsələnin bu halda neçə dəfə təkrar olmuşdu əslində. Birinci elə Həniyənin özü harda vuruldu? Keçən illərin Pezeşkiyanın maarifə günü elə həman İranda Sipahın qoruduğu yerdə otaqda vuruldu Həniyə. Ondan sonra ikinci məsələ ki, diqqət buyursanız o Hizbullah Lübnan məsələsində o pagerlər məsələsi gələndə mobillər ki, partlayış oldu. Mən onda bir status yazdım qıssa. Deyim, bu cəng elektronik ki gəldi bu sahifiyyədə meydana ki, pagerlər, o şeylər getdi, o Hizbullahın bir çox xəsarət elə oradan çöküşü başladı əslində o İsrail Hizbullah məsələsində. O göstərir ki, artıq bu dünyada hətta belə atom bombasına əl tapmaq da ölkələrə bəlkə bir bazı dairəndə ki, qoruyucu bir şey olsun. Bəli, bu deməkdir ki, müharibəni ya məsələn əgər olursa həttəmən o xeyrin olacaq. Necə ki, bir günlər görürük, o boyda Rusiya, Ukrayna savaşırı. O teknoloji o yerdədir ki, gedir, Ukrayna gedə bilir, hətta təbii ki, tamam öz Batının dəstəyi ilə. O teknoloji ilə eləyə bilir ki, Rusiya kimi dövlətin bombəfkənlərin orada qırıcılarını patlatsın, vursun. Yaxud hətta Pakistan, Hindistan məsələsinə gələndə iki dənə nükleer bir ölkədirlər. Bir-birinə savaşanda görürük ki, 3-4 gün içində məsələni yığırlar və bu deməkdir ki, məsələn, birinin atom dəstəlində olsa bu dünyada otorite əməl edir. Sözümün yəni izradım olar ki, yəni bu çox da sürpriz dəyərdir. Məncə bu şeylər. Və İran iki dənə də o patəki ki, İsrail o vədi sadiqi Qudva bir ikiyə cavab vermişdi. Orada da İranın o bu sahədə havasının müdafiəsiz qaldığı sübut olmuşdu. Məncə İran ən böyük yanlışı indi yox. O yerdə yapdı ki, özünü gəldi müstəqim o Hizbullah, Hamas, yəni Hamasla İsrailin o konfliktinə gəldi, özünü dərgir elədi, ona bağladı. Orada ən böyük yanlış elədi və o elə bir ki, o zamanda da təhlillərdə yadınızda olsa şey danışdı. Orada da dedi ki, bir dənə qoz kimi, bir dənə belə şey kimi verdi, bir fürsət, qızıl bir fürsət yaratdı İsrailə ki, İranı çəksin o çərxi vakunişə, ping-pong məsələyə və o teknoloji və əmrəssallar ki, onun vardı, onun qarşısında bu tür aciz qalsın. Biz keçənlərdə də danışanda dəfələrlə Pezeşkiyanın gəlişi ilə də
bunu şey eləmiş ki, İran çıxış yolu bu məsələdə gərək özünü normal bir ölkə kimi aparmağa tərəf getsin. Yəni çox məsələlərdən Orta Doğudan çəkilməli idi ki, istəmədi çəkilsin, vurdular qıra-qıra Hizbullah onu bunu çəkdilər, gətirdilər dalıya zorla. Özü çəkilsəydi daha abrıl olardı. Eyni məsələ bu günlərim atom məsələsində təkrarlanmaqdadır ki, keçmişdə də qeyd elədik. Bütün bu məsələlər müzakirədən hədəf budur ki, İranı qaytarsınlar o 11 septembr hadisəsindən öncəyə. Yəni İran eynən Türkiyə, məsələn İranın nəyi Türkiyədən ya Ərəbistandan ya Misirdən üstündür ki, bu gəlsin Orta Doğuda nükleara sahib olsun. Ya atom məsələ. Düzdür deyir, yox. Bəli, vaxt sən zənginləşdirirsən, gətirirsən bunu 60-70% çatdırırsan və bu teknoloji saxlayırsan, bu yəni ki, sən əmələn təhdid edirsən tərəfi. Və o tərəf gedirsən, bu deməkdir ki, İranın bu günlərim düzdür, Ərəbistan da Türkiyədə müharibəni heç kəs Orta Doğuda istəmirlər. Hətta Azərbaycan da bunu istəmir və bunları gördük şeylərdə. Amma İranın atomləşməsini də istəmirlər. İran gəlsə, o nüvə zənginləşdirmə məsələsi gəlsə örtüyə, İsrail və Qərb, indi İsraillə çox gələcəm, sonra danışacağım o haqda. İsraillə çox da haqq qail dərim, açıq orada deyim sizə. Yəni, çünki özü bu məsələdə çox da belə haqq sifəti yoxdur. Amma məsələ budur ki, əgər İran buna əl tapsa, sabahlarım Orta Doğu olacaqdır, başqa atomu. Ərəbistan deyəcək, mənim əlim belədir. Türkiyə birinci şeydir ki, Türkiyə də istəsə İran kimi 20 il çəkməz. 2-3 ildə onu həll elər. Ərəbistan da odur və başqaları da. Və bu çox bir dənə məsələdir olacaqdır. Ona görə də indi 2 ayda bunlar gəliblər müzakirə edirlər. Bunu da deyim, bu bəhsi bitirib. 2 ayda müzakirələrin nəticəsində İran oynadı və mən üçün Mahmud bəy gözəl oraya izah elədi ki, necə gəldi. Gördülər ki, vaxt qırırı, öldürürü, keçibdir o, necə deyirlər, oyunbazlığa və axırda da odur o söhbətlər ki, Xamenei elədi. Elə dedilər ki, o çomaq, yəni oradan o yer köküydü, danışıqdır. Yumuşaq bu dəfə çomağın yan tərəfini göstərdilər ki, Mahmud bəy izah elədiyi üçün mən oraya girmirəm. Yenə də gələcək danışar. Bəli. Təşəkkür edirəm Sayın Babaş bəy. Mahmud bəy, bir Babaş bəyin sözünə ancaq bir təbkin olsa, bir münasibət bilsən. Bir də son dəqiqələrəcək Trump deyirdi, yox, İsraildən mən vaxt alıram, vaxt alacağım, İsrail feylə mühürət versin, görək nəzr olur. Yəni, sanki bunlar bir, sonra da dünən gəldi, yəni bugün gəldi, dedi ki, mən xəbərim var idi, İsrail məni xəbərdar eləmişdi ki, vuracaq. Yoxsa, əgər İsrail xəbər eləmişdi, vuracaqdı, bilirdi, niyə bu hala İranı müzakirəyə çağırırdı? Yəni, bunun özü bir sual yaranır. Sanki elə Amerikanın istəyi ilə də olub, Amerikanın işbirliği ilə də olubdur İranı vurmaq. Sadəcə tək İsrail deyil. Çünki Amerika özü bugün Trump dediği kimi mənim xəbərim var idi. Və bu yandan da ki, İranı müzakirəyə çağırdı. Və bugün də bir söz dedi ki, dedi, mən 2 ay bundan qabaq İrana dedim, 2 ay möhlətim var və bugün 2 ay 61-ci gündür ki, İran müzakirəyə gəlmədi və İsrail vurdu. Və bundan da pis ola bilər. İran gəlsin müzakirəyə. İndi bu saldırıdan sonra və İran bu günlərim İsrailə saldırıdan sonra ki, Babaş bəy dediği kimi bunun özü bir ayrı bəhsini keçəcəyik. Siz necə görürsünüz? İran bu müzakirəyə davam verəcək ya bu müzakirəni burada durdurub demək olar o da özü bir vəziyyət yaranırdı. Ancaq daha sıxıntılar çox olacaq İrana. Bunu necə görürsünüz? Necə dəyərləndirirsiniz? İlk öncə bu ki, Trump nə iş görür? Trump'ın gördüyü çox bir stratejik bir hərəkət qabaq aparır. Yəni bu deyir ki, bilmir nə iş görür, planlı iş görürlər bunlar. Geçmişdə demişdi ki, 2 ay vaxt verirəm. Siz demişkən, görür ki, 2 ayın sonunda İran son günlərdə ki, başladı oyun oynamağa ki, mən qəbul eləmirəm, bana heysiyyəti bir şeydir. Mən də gərək hətmən uranyumun zənginləşdirilməsi olsun, düyməyə basıldı. Yəni, ola planlarının yerlə qabağı. Hətta bir həftə öncə, bu düyməyə basmamışdan öncə buna bir uluslar arası, beynəlxalq alanda buna bir visə verməkdən ötürü ajans tərəfindən, ajans beynəlməli atom tərəfindən İranla bağlı bir quzarış yayıldı və Hukkame ajansı da otdular 3-4 gün bundan öncə İranı məhkum etdilər. Və bu məhkumiyyət demək ki, İranın vurulmasına bir siqnal oldu.
ki İran təxəllüf edir, İran atom məsələlərinə gedir, UN-də söz alıbdır ki, etməyəcək, edir, gizlincə edir və bu beləliklə dünya tərəfində İran əliboş qaldı və atdı dedi ki, bu yalandır, bu İsrailin sözüdür, bu nədir? Boş-boş. İran yəni dedikləri bir yerə çatmaq üçün orada Güvənlik Şurasında 15 ölkənin 11'i dedi ki, yox, haqq ajanslandır. Və Çindir, Rusdur falan bu bir iki ölkə dedilər yox, bir ikisi də ortalıqda qaldılar, bir tərəf oldu. Və bu demək o ki, İran siyasi baxımdan dünyada çox bir bərbad duruma düşdü və imkan verdi İsrailə ki, İsrail istədiyi ki, müzakirə deyil, bəlkə hücumu idi və bunu özün üstün bilirdi silahlı baxımdan və düşünürdü ki, müzakirə bunun mənfəətinə deyil. Müzakirə yanlış bir şey vermək İrana. Və İran nə qədər müzakirədən qaçsa İsrailin mənfəətinədir. İran da başarısızlıqla müzakirədən qaçdı və beləliklə puanı verdi İsrailə və İsrail vurmasına imkan tapdı. İndi bununla bağlı nə edəcəklər, müzakirəyə gedəcəklər, getməyəcəklər. Burada iki hadisə gəlir bax. Hakimiyyət hər zaman içində ikilik idi bu məsələ ilə bağlı. Silah tələblərlə mühafizəkarlar. Düzdür ki, son sözü Beyt rəhbəri və Xamneyi idi. Amma silah tələblərin də danışıqları, məsələn, geçmişdə bu Ruhani vaxtında idi, ya Xatəmi vaxtında idi, ya bu dəfə indi Pezeshkian vaxtındadır. Bu islahatçılar çalışırlar ki, deyirlər ki, gedək danışığa, bəlkə bu ambarqolog olmasın. Amma bir tərəfdən də mühafizəkarlar var ki, Beyt rəhbəri onların dalındadır Xameneyi və aparıcı qüvvədə odur. O da maraqlı da danışığı. O deyir ki, atomla mən qorxudacağam və bununla bağlı İslam dünyasının aparıcı qüvvəsi olacaq. Yəni bir yanlış strateji ilə 2 trilyona yaxın bu İranda yaşayan millətlərin iqtisadi baxımdan pulları getdi. Bədbəxt çox bir pis duruma saldı millətləri və beləliklə doğrudan tarixi bir strateji əl vurdu. Amma hələ nəqlin davamı var. Hələ də yenə də mühafizəkarlarla islahatçılar hakimiyyətin içində bir-birlərinin qabağında durublar. İslahatçılar qətlən yenə Pezeshkian başda olmaqlıqla məsələsi budur ki, bir türlüklə gedərin yenə də danışığa. Yoxsam ki, çünki Pezeshkian danışıqda deyib ki, xirətməndanə intiqam alaq, xirətməndanə danışaq. O xirətməndanənin Pezeshkian dediyin içində çox bu vardı ki, bizlüklə yumuşaq gələk. Yəni ağıllı olaq. O yüzden də Xameneyi deyir ki, yox, biz çox pis bir intiqam alacağıq. Əslən, xirətməndanənin yeri yoxdur. Bunların içində olan ixtilafı göstərdi. Bu ixtilaf, bu hərəkət ki oldu, bu ixtilaf bunların üçün başlarının bəlası ola bilər. Yəni, hakimiyyətin parçalanmasında önəmli rol oyunu, özəlliklə bu şəraitdə əgər birdən Xameneyini vurub eləsə İsrail, vura bilər. Yəni gözlədir ki, İsrailin əli hər yerə uzundur. İstədiyi adamları seçir, istədiyi saatda vura bilir. Əgər vurmurlar, illətləri çox budur ki, qorxurlar ki, bir də furupaşi ictimai gələ qabağa və İranı kontrol eləyə bilməyələr və beləliklə Avropaya böyük bir yük olana qədər axınlar, iç savaşlar və güvənsizlik bir vəziyyətlə. Onun üçün istəyirlər bunu addım-addım qabağa apararlar, istədikləri kimi bir səmtə apararlar, üstdən. İndi bu ki, aşağıdan da opozisyon, Azərbaycan Milli Hərəkatı, Kürdlər, Ərəblər, Bəluşlar, kimlər, bunlar nə istəyirlər və nə cür elə biləcəklər, dedim ki, bu da bir ayrı qonudur. Buyurun. Bəli, çox yaşayın.